Sizlərə vətənimizdən bir qarış belə düşmənə verməyən şəhidlərimizi tanıtmağa davam edirik. Bu dəfə isə Şirvan şəhərindən şəhid olan Şıxəliyev Elvin Sərvan oğlunun ailəsi ilə həm söhbət olduq. Müsahibim Sərvan bəy şəhidimiz Elvin haqqında danışdı. Şıxəliyev Elvin Sərvan oğlu 6 iyun 1995-ci ildə Şirvan şəhərində anadan olub. Elvin orta təhsilini aldıqdan sonra hərbi xidmətə yollanıb. Hərbi xidmətə başa vurduqdan sonra Şirvanda Kardon Zavod adlanan zavodda işləməyə başlayır və ailə həyatı da hələ qurmamışdı. 44 günlük vətən müharibəsi zamanı qismən səfərbərliklə ordu sıralarına 29 sentyabrdan qatılaraq döyüşlərdə iştirak edir. Elvin Füzuli, Cəbrail, Xocavənd və Hadrutun azad olunmasında iştirak edib. Elə 14 oktyabr 2020-ci ildə Hadrutun Purlan zirvəsində qəhrəmancasına şəhidlik zirvəsinə ucalır. Prezident İlham Əliyevin sərəncamı ilə Şıxəliyev Elvin Sərvan oğlu ölümündən sonra vətən uğrunda və Cəbrailin azad olunması uğrunda medalı ilə təltif edilir. Bizlər də Kanal 13 ailəsi olaraq sizlərə torpaqlarımız uğrunda şəhid olan evladlarımızı tanıtmaqdan qürur hissi duyaraq onları sizlərə təqdim edirik. Mən Şıxəliyev Sərvan Xanbalıoğlu, şəhid Şıxəliyev Elvinin atasıyam. Burada böyüyüb və 2001-ci ildə 18 nömrəli məktəbə daxil olub və 2013-cü ildə 18 nömrəli məktəbi qutarıb. Qutarandan sonra da hərbi əsgəri yaşı çatanda da 2013-cü ildə əsgəriyə gedib. Əsgərin 2015-ci ildə qutarıb qayıtdıqdan sonra Kardon zavodu MMC-də iş fəaliyyətinə başlayıb holding. Və oradan da Qarabağ döyüşləri başlayan ərəfələrdə sentyabr ayının 29-unda qismən səfərbərliklə ikinci Qarabağ müharibəsi döyüşlərinə qatıldı. Oradan zəng eləyirdi. Hal-əhval tuturduq, deyirdi ki, hər şey yaxşıdır, döyüşlər yaxşı gedir. Ermənilər atıb qaçırlar. Axırıncı zəngi oktyabrın 12-sində zəng eləmişdi. Dedi ki, Cəbral deyir, düşmənlərin böyük itkisi var, hər şey yaxşıdır. Özünüzdən müğayət olun, mən yaxşıyam, narahat olmayın. Axırıncı zəngi 12-sində olub. Döyüşləri də Füzuli, Cəbrail, Xocavənd istiqamətlərində döyüşü olub. Oktyabr ayının 14-də Hadrut istiqamətində Purlan zirvəsinin alınması uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olub. Şəhid atası olaraq mən oğlumla fəxr edirəm. Torpaqlarımızın alınmasında onun da böyük payı olub. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfa versin. Mehriban uşaq olub, vətənə sevgisi böyük olub. Ölümündən sonra da Prezidentimiz tərəfindən, Ali Başkomandan tərəfindən Cəbrail azad olunması uğrunda və vətən uğrunda medalları ilə təltif olunub. Şıxəliyev coşqun, şəhid Şıxəliyev Elvinin qardaşıyam. Şəhid Elvinin qardaşı olduğumu fəxr edirəm. Qardaşım vətənpərvər idi. Hələ İyun hadisələr zamanında Tovuz döyüşlərində səfərbərlik və hərbi xidmətin çağırış xidmətinin elektron qeydiyyatdan keçmişdi. Qarabağ döyüşlərində 29 sentyabrında hərbi xidmətə könüllü olaraq yola düşüb. Döyüş zamanı Cəbrail, Hadrut, Xocavənd istiqamətində döyüşlərə qatılıb vətən uğrunda və Cəbrailin alınması uğrunda medalla təltif olunub. Döyüşlər zamanı əlaqə saxlayırdıq. Vəzifə vermişdilər. Ümumiyyətlə, hərbi xidmətdə 2013-cü ildə olduğu vaxt ərzində kiçik çavuş rütbəsinə layiq görülmüşdü. İkinci Qarabağ müharibəsində peşəkarlığını görüb taqım komandiri müvafiqinin vəzifəsini vermişdilər. Danışıq zamanında qeyd edirdi. Hər zəng gəlib danışanda bizə deməsə də silah döyüş səslərini eşidirdi. Deyirdi, narahat olmayın, sakitçilik idi.
irəliləmişik. Az qalıb, inşallah qələbə bizimlədir. Şəhid qardaşı olmaq, şəhid qardaşı kimi düzdür, mən qürur duyuram, amma qardaşım, bu da böyük bizim üçün. Şəhid qardaşım məndən yaşda kiçik idi, mən getsəydim daha yaxşı olurdu. Təki yağlama canım, canım sevgilim, bağışla məni, səni tək qoydum.